Fransanın prezidenti Emmanuel Macron'un Dağlıq Qarabağ münaqişəsi ilə bağlı səsləndirdiyi fikirlər təkcə Bakının deyil, dünyanın tanınmış siyasi fiqurlarının təəccübünə səbəb olub. Yeni Sabah nöqtəsi xatırladır ki, Macron Qarabağda vəziyyətin kəskinləşməsinə münasibət bildirərkən deyib ki, Türkiyənin ritorikası Azərbaycanı Dağlıq Qarabağı yenidən işğal etməyə cəsarətləndirib. ATƏT-in Minsk qrupunun həmsədr ölkələrindən biri olan Fransanın liderinin belə bir fikir səsləndirməsi qəbul edilməzdir. Minsk qrupu münaqişənin sülh yoluyla nizamlanmasına yardım etmək üçün yaradılan təsisatdır. Bu baxımdan həmsədr ölkələrin neytrallığı qoruması əsas şərtdir. Yeri gəlmişkən, ATƏT-in Minsk qrupu Azərbaycanın ərazi bütövlüyünü qəbul edir. Qondarma Dağlıq Qarabağın müstəqilliyini tanımır. Beləliklə, aydın olur ki, Macronun fikirləri və bəyanatı Fransanın həmsədr ölkə kimi fəaliyyəti ilə uzlaşmır. Fransa prezidenti bu mövqe ilə açıq şəkildə özünü tərəf kimi aparır. Bu halda Fransanın ATƏT-in Minsk qrupunda təmsil olunması haqlı olaraq Azərbaycan üçün arzu olunmaz hesab edilir. Prezident İlham Əliyev də Əl-Cəzirə telekanalına müsahibəsində bu məsələyə də eyham edib. Son günlərdə əks təsir göstərən neytrallıq mövqeyində müəyyən dəyişiklik nümayiş etdirən bəzi bəyanatlar görməyimiz bizi narahat edir. Hər bir ölkənin öz mövqeyi ola bilər. Bu normaldır. Lakin əgər siz belə həssas məsələdə vasitəçisinizsə, bu mövqedən çıxış etməlisiniz. Əgər milli mövqeyinizdən çıxış etmək istəyirsinizsə, onda siz Minsk qrupunun həmsədirliyindən çıxmalısınız deyə ölkə başçısı vurğulayıb.